Salam dəyərli müəllimlər, xoş gördük hər birinizi. Növbəti izahımız sertifikasiya imtahanına hazırlaşan müəllimlər üçündür. Bildiyimiz kimi müəllimlər 10 sentyabrda bir qrup müəllimə sertifikasiya imtahanı keçirildi və həmin imtahanda növbəti Respublika birincisi oldu bizdə, növbəti 60 balımız oldu və bir qrup müəllimlər oktyabr ayının 15-inə qeyd olundu, yəni oktyabr ayının 15-ində imtahana giriləcək oktyabr ayında və biz həmin imtahan üçün, həmin imtahanda girəcək müəllimlər üçün yenə qəbul tipli sualları ardıcıl olaraq çəkib sizlərə təqdim edəcəyik. Və bu o demək deyil ki, müəllimlər, bu izah ancaq 15 oktyabrda girənlərə. 2023-ün əvvəlində bilirik ki, kütləvi şəkildə sertifikasiya keçiriləcək və həmin müəllimlərə, eləcə də ümumiyyətlə öz üzərində işləmək istəyən müəllimlərə hamı üçün keçərli və faydalıdır. Baxın, o sentyabrda da çəkdiyim izahlar, davam izahlara baxdılar, müəllimlər, nəticələri yüksək oldu. İndi keçək müəllimlər suallarımızın izahına. Hə, və qeyd edeyim, izaha keçməmişdən öncə oktyabr ayında yeni sertifikasiya qrupumuz başlayacaq. Oktyabr ayının ilk 10 günlüyündə bu qrup yanvar ayında imtahan verəcək müəllimlər üçündür. Baxaq birinci sualımıza. Birinci sualımız, bidonda 48 litr su var. Bidondakı suyun 8-də 5 hissəsini 3 litrlik qablara qalan südü. Burada hər halda südü olub müəllimlər. Süd. Çünki burada su, süd fərqi yoxdur, hər hansı bir maye olsun. Demək 48 litr südün 8-də 3 hissəsini 3 litrlik qablara. Əvvəlcə biz nə edəcəyik müəllimlər? Bu 48-in 8-də 3-ünü tapacağıq. Görək 48-in 8-də 3-ü nə qədər eləyir? 8 8-ə 1 bu da 6. 8-də 5 hissəsi daha doğrusu. 8-də 5 hissəsi. Bu da bərabər elədi 30 litr. Yəni 30 litri 3 litrlik qablara. 30 litri böləcəm 3-ə görək bizə neçə dənə qab lazımdır? Böləndə 3-ə bərabərdir 10 qab. Bu birinci bizim yerinə yetirdiyimiz məsələ. Keçək sonra növbəti. Qalan südü ümumi 48 idi. 48-dən 10-u çıxıram bərabərdir nə qədər? 18. Bura yazıram bu qalan süd. Və qalan südü isə 2 litrlik qablara tökdülər. 18-i bölürəm 2-yə bərabərdir 9 qab da burdadır müəllimlər. Məndən ümumi olaraq neçə qab lazım oldu, yəni cəmi neçə qab lazım oldu soruşur. 10 qab buradadır, 9 qab da buradadır. 10-un üzərinə 9-u əlavə eləsək, bərabər eləyər 19 qab. Yəni, doğru cavab elədi müəllimlər, ya variantı. İkinci suala baxırıq. İkinci sualda tənliyimizdir, tənliyi həll edin. Mötərizədə 5x çıxılsın, 19 bölü 3 bərabər x çıxılsın 1. Baxın müəllimlər. Buradan bura qədər bu bölünən rolundadır. Bu bölən rolundadır. Bu da qismət. Yəni bölünən qismət. İndi biz burada bütövlükdə bax bu ifadəyə məhsul kimi baxacağıq. Yəni nəyi 3-ə böləndə 2 çıxılsın 1 alınır. Mən deyə bilərəm bölü 3 bu tərəfə keçir, vur 3-ə əvəz olunur və ya məhsul bölünəni tapmaq üçün, yəni 5x çıxılsın 19 ifadəsini tapmaq üçün böləni qismətə vurmaq lazımdır. Yəni 3-ü vuracağıq 3x çıxılsın 1-ə. İndi gəlib davam edək. 5x çıxılsın 19 bərabərdir. 3x çıxılsın 3. Bu 3x gəlir bura. 5x-dən çıxılanda qalır 2x. 19 gəlir bura. 19 ilə 3-ü toplayanda, daha doğrusu 19 bu tərəfə keçir. Müsbət olur. 19-dan 3-ü çıxılanda qalır 16. X də bərabərdir 8. Demək müəllimlər, doğru cavab hansıdır? Doğru cavab C variantı, yəni 8. 8 dəfə 5, 40. Müəllim cavablarla da yoxlaya bilərik. Mi cavablarla da bir-bir yoxlaya bilərsiniz. Amma tənlikləri həmişə keçəndə qeyd eləmişəm ki, prinsip olaraq həll qaydasını öyrənmək lazımdır müəllimlər. Gəldik 3-cü sualımıza. Üç bucağın sahəsi 3 kvadrat santimetr olub, kvadratın sahəsinin 3-də 1-inə bərabərdir. Kvadratın perimetrini tap. İndi biz əvvəlcə üç bucağın sahəsi 3 kvadrat santimetr, kvadratın da sahəsinin 3-də 1-inə bərabərdirsə, kvadratın sahəsi nə qədərdir? Bu, hissəsinə görə ədədin tapılmasıdır. Yəni, kvadratın sahəsi nə qədər olub ki, onun 3-də 1 hissəsi 3 kvadrat santimetr eləsin. Tapılma qaydası nədir? Hissəsinə görə ədədin tapılması. Neyəcəyik? 3-də 1-i, yəni 3-də 1 hissəsi 3 olan ədədir. 3-də 1 hissəsi 3 olan ədəd. Hissəsinə görə ədədi tapmaq üçün ədədi hissə göstərən ədədə bölürük. Bölürəm 3-də 1-ə, bunun tərsinə vuracaqsan 9 eləyəcək.
9 nədir? 9 kvadratın sahəsidir. 9 müəllimlər, kvadratın sahəsi olduğundan, kvadratın sahəsi də bilirik ki, onun bir tərəfin kvadratıdır. 9 nəyin kvadratıdır? 3-ün. Onda burada 3-dür, burada 3. Bizdən isə nəticə olaraq kvadratın perimetrini soruşur. 3 bura, 3 bura. 4 dəfə də 3 bərabər elədi 12 santimetr. Doğru cavab A variantı. Yəni, verilənlərdən istifadə edib kvadratın sahəsini tapıram. Kvadratın sahəsini tapıramsa avtomatik onu mən tərəfini tapmış oluram. Kvadratın tərəfi də məlumdursa 4-ə vurub perimetrini tapmış oluram. Çevirməklə bağlı olan növbəti bir sualdır müəllimlər. Verilib və bunların cəmini kiloqramla ifadə et. Bizdə cəmini kiloqramla ifadə et deyir. Biz bunun cəmini kiloqramla necə ifadə edərik? Əvvəlcə, gəlin çəki vahidlərini bir dənə xatırlatma eləyək. Tondan keçirik biz sentinerə, sentinerdən keçirik kiloqrama və kiloqramdan keçirik qrama. Tonla sentinerin arasında vuraq 10 var. Sentinerlə kiloqramın arasında vuraq 100 var. Kiloqramla qramın arasında vuraq 1000 var müəllimlər. Yəni, hər bir kəmiyyətdən digərinə keçəndə 10 dəfə 10 dəfə artır. Tondan, məsələn, 5 tonumuz neçə sentiner deyirsə 5-i 10-a vuracaqsan. 1 sentinerimiz neçə kiloqram deyirsə 100-ə vuracaqsan. Bax, bu qaydadır. İndi burada 4 sentiner, əvvəlcə 4 sentineri mən tapıram, görürüm neçə kiloqramdır. Sentinerlə kiloqram arasında nə var? Vur 100 var. Yəni 2 dənə 0. Demək o zaman 4-ün sonuna 2 dənə 0 yazırsan. 4 sentinerimiz 400 kiloqramdır. Sonra 19 kiloqram qalır. Bununla işimiz yoxdur. Yazıram bura 19 kiloqram. Sonra 4 sentineri az öncə tapmışdıq. Təzədən yazıram bir də. Çünki 2 yerdə var. 1 sentinerimiz 100 kiloqramdırsa 4 sentinerimiz 400 kiloqramdır. Bunu qeyd edirəm bura müəllimlər. Ən sonda 3000 qram. 3000 qram da nəyə bərabərdir? Qramla kiloqram arasında nə var? Əgər böyükdən kiçiyə gedəndə 1000-ə vuracaqsa, kiçikdən böyüyə gedəndə biz avtomatik olaraq 1000-ə bölməliyik. Yəni bunların hər birinin tərsinə gedəndə böl 100-ü var, böl 10-u var. Yəni kiçik kəmiyyətdən böyük kəmiyyətə keçəndə müəllimlər bölürük. 3000 qram neçə kiloqramdır deyəndə 3 sıfır siləcəyik. Bərabər eləyəcək 3 kiloqram. Nəticə olaraq biz 400 kiloqram, üstəgəl 19, üstəgəl 400 kiloqram, üstəgəl 3 kiloqram. Bunları toplayacaq. 400 ilə 400 800 eləyir. 19 ilə 3 22 və bunları toplayanda eləyəcək 822 kiloqram. 822 kiloqramımız harada var? 822 kiloqramımız Y variantında. 5-ci suala baxırıq, müəllimlər. 5-ci sual yaş məsələsidir, amma elə çətin bir yaş məsələsi deyil. Hazırda atanın 36 yaşı var. Ata və oğul. Oğul indiki yaşın 2 qatı qədər ildən sonra, yəni oğulun yaşı x-dir, atanın da yaşı 36-dır. Yəni oğulun yaşını mən bilmirəm. Oğul indiki yaşının 2 qatı qədər sonra və ya 2 qatı qədər ildən sonra, burada bax, cümlə bu formada olanda da siz orada çalışmayın. 2 qatı qədər ildən sonra o zaman x-dirsə 2 qatı eləyəcək 2x bərabərdir. Atasının yaşında olar 36. Buradan da 3x bərabərdir 36-ya, x də bərabər 12. Demək oğlun neçə yaşı var? Oğlun 12 yaşı var. Həqiqətən də 12-nin 2 qatı 24 eləyir. 12-nin üzərinə həmin 24-ü gələndə 36 elədi. İndi müəllimlər, bunu cavablarla da gedə bilərikmi? Bəli. Gəlin onda siz onu 2 dəfə öz-özünə vurub toplayasınız. 18-i 2-yə vurub üzərinə gələsiniz. 12-ni belə də yaza bilərik. Bu da bunun həll qaydası. Doğru cavab elədi C variantı. Keçirik, müəllimlər, neçənci suala? 6-cı suala. 6-cı sual da iş məsələsindən bağlı maraqlı bir sualdır. Birinci işçi 9 gündə 4 stol. İkinci işçi 24 gündə 10 stol düzəldir. İki işçi birlikdə 31 stolu neçə gündə düzəldir? Baxın, mən və dostum iş görür. Mən 9 gündə 4 stol görürəm, dostum 24 gündə 10 stol düzəldir. Biz ikimiz birləşirik və 31 stol hazırlamalıyıq. Biz o zaman necə taparıq 31 stolu? Mən və dostumun bir gündə nə qədər stol hazırlayır, əsas bunu tapmalıyıq. Məsələn, mən tutaq ki,
5 gündə 10 dənə stol hazırlayıram. Onda bir günə neçə stol hazırlayıram? Avtomatik olaraq nə edirik? Onu 5-ə bölürük. Bax, yəni ustanın, işçinin, fəhlənin bir gündə gördüyü işi tapmaq üçün işin miqdarını biz günə bölüb bir gündə tapılan işi tapmış olarıq. İndi burada, sadəcə burada 4-9-a tam bölünmür deyə, 10-24-ə tam bölünmür deyə sən biraz ilişə bilərsin. Elə sualın da keyfiyyəti buradadır. 9 gündə 4 stol hazırlayıbsa birinci işçi, o zaman birinci işçinin bir gündə nə qədər stol hazırladığını tapaq. Niyə inirdik? 4-ü bölərəm 9-a. Yəni 9-da 4. Bu birinci işçi. Yazıram birinci işçi. Müəllimlər, əgər burada desəydi ki, 9 gündə 18 stol, o zaman çox rahat olardı da bir günə nə qədər olardı? 18-i 9-a bölərdi 2. O biraz məsələni sadələşdirir. Elə bu formada ədədlər seçilib ki, siz imtahanda bax, bu tipli suallar da olsun ki, bunu buradan məntiqini çıxara biləsiniz. Bu birinci işçidir. İkinci işçi 24 gündə 10 stol düzəldir. O zaman onu bölərik 24-ə, yəni ikinci işçinin nə qədər iş gördüyünü. 24-də 10. Bu kimdir müəllimlər? İkinci işçi. Aha, indi bizə deyir ki, iki işçi birlikdə 31 stolu neçə günə düzəldir? Birinci işçini bilirəm, ikinci işçinin bir gündə hazırladığını bilirəm. Toplayacağım, 31-i böləcəm bu ikisinin cəmini. 9-da 4-ün üzərinə, mən bu 24-də 10-u da ixtisar eləyərəm. 12-yə 5 dəfə, 24 2-yə 12 dəfə. 12-də 5 bərabərdir. Bunların məxrəcini baxsaq, 9 ilə 12-yə eyni zamanda bölünən ədəd hansıdır? 36. 36-nı bölərəm 9-a, vurarım surətə. 4, 16. Üstəgələk, 36-nı bölərəm 12-yə 3, 3 dəfə də 5, 15. Bu da bərabərdir 36-da 31, 15-ə. Demək, bura qədər olan əməliyyatlarda mənim tapdığım nə idi? Bura qədər olan əməliyyatlarda mənim tapdığım o idi ki, İki işçinin bir gündə cəmi hazırladığı stol 36'da 21'dir. Bəs 31 stolu neçə günə hazırlayırlar? Neyə necəyik? 31'i böləcəyik bu ikisinin cəminə. 36'da 31. 31'i də vuranda tərsinə vuracaq bunun. 31'də 36, 31'lər gedəcək, 36 qalacaq. Cavab D variantı. Burada gördünüz ki, məsələni çətinləşdirən təbii ki, həll qaydasını bilməlisən. Amma məsələni çətinləşdirən həll qaydasından daha çox bax, bu kəsrlə bağlı olan nüanslarıydı. 7-ci suala baxırıq müəllimlər. 7-ci sualda sinifdəki şagirdlərin 15-i ingilis dili, 12-si rus dilini, 5-i isə hər iki dili öyrənir. Sinifdə neçə şagird var? Mən burada bir say düsturumuz var. Yəni çoxluqlarla bağlı olan məsələlərdə bax, qəbulda da, yəni sertifikasiya imtahanında da rəsmi olaraq nazirlikdə bu tipli suallar istifadə olunur. Məsələn, fərqli fəaliyyət sahələri ingilis, üstəgələk rus çıxılsın hər ikisi. Bax, bu düsturu biz unutmuruq. İndi 15 ingilis dili, 12 rus dili çıxılsın hər ikisi də 5-dir. Bərabərdir. 15 ilə 12-nin cəmi eləyir müəllimlər. 27, 27-dən də 5-i çıxanda 22. Demək, bizdə sinifdə neçə şagird var? 22 şagird var. Burada birinci məqam var. Bunu dərsin özünü keçəndə buna biz bir 50-60 dənə sual işləmişik daha geniş. Məsələn, desəydi 15-i yalnız ingilis dili, 12-si yalnız rus dilini. Yalnız sözü varsa, yalnızlar qabaqda olanda burada üstəgəl hər ikisi olacaq. Gəldik 8-ci sualımıza. 8-ci sual sürət məsələsindən bağlı olan bir sual nümunəsidir. Saat 7:50-də Zəhrə 60 metr bölünsün dəqiqə sürətlə məktəbə getdi. 4 dəqiqədən sonra onun qardaşı 50 də 84 metr bölünsün dəqiqə sürətlə həmin məktəbə getdi. Saat neçədə 50 bacısına çatar? Baxaq. Bu bizim, tutaq ki, evdən gedirlər də. Bu evdir, müəllimlər. Bu da məktəbdir. Bu bizim, bax, məsafəmizdir. Bizə deyir ki, saat 7:50-də Zəhrə 60 metr bölünsün dəqiqə sürətlə məktəbə getdi. 4 dəqiqədən sonra, 4 dəqiqə sonra. Bu 4 dəqiqədə Zəhra nə qədər yol gedir? 4 dəqiqədə təxmin elək ki, Zəhra bura qədər gəlib. Bu Zəhradır. Hansı sürətindən? 60 metr bölünsün dəqiqə ilə. 60-ı vuraram 4-ə. Bərabər eləyir nə qədər? 240 metr. Çünki metr bölünsün dəqiqədir. 240 metr. Demək, arada 240 metrdir.
Zəhra da buradadır, Zəhra. İndi 4 dəqiqədən sonra, yəni 7:54-də, 7:54-də qardaşı Əli yola düşür. Əli də bax buradan yola düşür. Əli. Əli də buradan yola düşür. Nəticə olaraq bu hansı istiqamətli hərəkətdir? Eyni istiqamətli hərəkətdir. Aradakı məsafə nə qədər oldu? Aradakı məsafə 240 metr. Biz bura 240 metr yazaq. 240 metr. Eyni məsafədə, eyni istiqamətdə, daha doğrusu, hərəkət zamanı, eyni istiqamətdə hərəkət zamanı nə edirdi? Sürətlər çıxılırdı. İndi Əli Zəhraya neçə dəqiqədən sonra çatar? 240-ı bölürəm. Artıq aradakı məsafəni bilirəm. Əlinin sürətini bilirəm. Zəhranın sürətini bilirəm. 84-dən Əlinin sürətindən Zəhranın sürətini çıxacam. 24. 240-ı da 24-ə böləndə 10. Yazıram bura 10 dəqiqə. Bu 10 dəqiqədən sonradır, müəllimlər. Amma sənə demir ki, neçə dəqiqədən sonra. Sənə deyir, saat neçədə? Əli neçədə yola düşmüşdü? Biraz öncə qeyd eləmişəm. 7:54-də. Əli 7:54-də yola düşür və 10 dəqiqədən sonra bacısına çatır. Yəni 7:54-ün üzərinə 10-u gəlirəm, eləyir 7:64. 7:64-ün də mən bu 60 dəqiqəsini 1 saat eləyib 7-nin üzərinə gələrəm, eləyər 8 saat. 64-dən də 60-ı çıxaram, qalar 0,4 dəqiqə. Yəni 8 saat 4 dəqiqə. 9-a 4 dəqiqə işləmiş. Doğru cavab, müəllimlər, elədi. D variantı var. Əsas burada bu məsələyə diqqət eləmək lazım idi. Gəldik 9-cu suala baxırıq. 9-cu sualımız, 9-cu sualımız, müəllimlər, həndəsə ilə bağlı növbəti bir sualdır. Düz bucaqlının eni perimetri 64 cm olan kvadratın tərəfinin yarısına bərabərdir. Perimetri 64 cm olan kvadrat. Bu kvadratın perimetri 64 cm isə tərəfi nəyə bərabərdir? 64-ü bölərəm 4-ə bərabərdir 16 cm. Və bunun yarısına deyir 16-nı da bölərəm 2-yə bərabərdir 8 cm. O zaman kvadratın tərəfi nəyə bərabər olacaq? 8 cm. Nə, kvadratın tərəfi 8 cm. Amma bizə deyir ki, düz bucaqlının eni kvadratın tərəfinin yarısına. Eni də onda yarısı deyirsə, 16-nın, biz 64-ü böldük, 4-ə 16 məlumlar. Üzr istəyirəm, burada tərəf 16-dır. Biz hələ düz bucaqlını indi çəkirik. Hə, 16 cm. İndi 16-nın da yarısı olanda düz bucaqlının eni nəyə bərabər olacaq? 8-ə. Aha, düz bucaqlının eni 8-dir. Düz bucaqlının da sahəsi 120-dir. Onda uzunu nəyə bərabər olub ki, 8-ə vuranda 120 eləsin. Biz nə edirik? Eni uzuna vuranda 120 eləyir də. 120-ni bölürəm 8-ə. 120-ni də 8-ə böləndə eləyir 15. Müəllimlər, demək düz bucaqlının uzunluğu 15-dir. Mənə bunu da soruşmur, mənə perimetri soruşur. Perimetr də nəyə bərabərdir? Düz bucaqlının perimetri enlə uzunluğunun 2 mislinə. Yəni 15 üstə gələk 8-ə. 23 eləyir. 23-ü də 2-yə vuranda 46 cm. Doğru cavab, müəllimlər, elədi Y variantı. Gəldik növbəti maraqlı sualdan birinə və sonuncu sualımız. 24 sayda verilmiş ilk 3 ardıcıl ədədin cəmi 72-dir. Ən böyük ədədi tap. Aha, burada elə bil ki, 24 dənə ədəd verilib. Mən bu 24 dənə ədədi bir-bir gəlib təbii ki, tapa bilmərəm bir-bir qayda ilə. İndi burada bizə deyir ki, ilk 3-ünün, bax, bu ilk 3 ədəddir də, ilk 3-ünün cəmi 72-dir. İlk 3 ədədin ardıcıl ədədin cəmi 72-dirsə, mən bunları tapa bilərəm. 72-ni bölərəm 3-ə, bərabər eləyər neçə? 24-ə. O zaman ortadakı ədəd 24-dür, əvvəldəki ədəd 23-dür, sonuncu ədəd 25-dir. İndi sən bunu 24 sayda 25, 26, 27, 28 yazmaqla da çox uzun gedər, yəni ona ehtiyac qalmır. Mən sənə, yəni bəlkə mən 24 sayda verməyəcəm, bura sənə 70 sayda verəcəm, o zaman necə tapa bilərsin? Burada biz bir düstur demişdik, az öncə sertifikasiya hazırlıq videoların içərisində də bu düsturu mən 2-3 dəfə vurgulamışam. Say bərabərdir. Böyük, yəni böyük ədəd, çıxılsın kiçik ədəd, bölünsün fərq, üzərinə gəlinsin bir. Mən artıq kiçik ədədi bilirəm, sayı bilirəm,
Mənə böyük ədəd lazımdır. Böyük ədədi tapaq. Yəni böyük ədəd yazıram böyük çıxılsın. Kiçik ədədimiz neçədir? Bu ilk 3 ardıcıl cədi 72-nin olmağı sənə onu şərait yaradırdı ki, sən ən kiçiyini tap. Kiçik ədədimiz 23-dür. Aydındır. Böyük ədəd çıxılsın 23. Bölünsün fərq deyirik müəllimlər. Bu bölünsün fərq aradakı fərqdir. Ardıcıl ədədlər də üstə gəlib 1 ilə artır da. Bura böl 1 yazmağıma ehtiyac qalmır. Çünki özü qalacaq onsuz da. Üstə gəlib 1. Ardıcıl cüt desəydi, məsələn, onda böl 2 olardı. Çünki cüt ədədlər 2-2 artır. Üstə gəlib 1 bərabərdir. Sayımız da nə qədərdir? 24. Yazdıq bura 24. Gəlin həll eləyək. Buradan böyük çıxılsın 23 bərabərdir. 24-dən biri çıxırsan 23. Böyük ədəddə bərabərdir. Bu 23-də keçir. Bu bir tərəfə 46. Doğru cavab elədir. A variantı. Belə müəllimlər, artıq izahlarımız yenə davamlı olacaq. Kanala abunə olub paylaşmağı unutmayın. Eyni zamanda MİQ imtihanına hazırlaşan müəllimlər üçün də 2023-cü ilin MİQ model suallarını hissə-hissə paylaşacağım. Yəni model tipli suallar. Çünki MİQ və sertifikasiya imtihanında suallar ağırlıq dərəcəsinə görə dəyişir. Və sizə də məsləhətim odur. Özünüz hazırlaşırsınız, fərqi yoxdur. Harada hazırlaşırsınız, düzgün proqramla gedin. Yəni özünüzü əlavə yükləməyin. Sağ olun müəllimlər. İnşallah növbəti izahlarda görüşərik. Sağ olun.